Yevlax rayonunda 1984-cü il təvəllüdlü Şükürova Ləman yolçu qızının kəsici-deşici alətlə öldürülməsi barədə polisə məlumat daxil olub. Bu barədə RTV-yə Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Cinayəti törətməkdə şübhəli bilinən mərhumun həyat yoldaşı 1964-cü il təvəllüdlü Şükürov Vəli Mətləboğlu sonra özünə də kəsici alətlə xəsarət yetirib. O, xəstəxanaya yerləşdirilib. İlkin məlumata görə hadisə ailə münaqişəsi zəminində baş verib, faktla bağlı araşdırma aparılır.